Redrail kanalına hoş gelmişsiniz. Bizde bugünler misya var. Misyamız odur ki biz bugünler Alp dağlarında ve Alp dağlarında gidip bizim alpinistleri xilas edəcəyik. Ona görə uzatmadan vertolyotumuzu Augusto 39 götürürük ve birlikte Azərlə uçuruq dağın düz üstüne. Biz indi Azərlə Lıfılıcı Kurşuval havalimanındayıq. Bu da onun realda olduğu şəkilləridir. Aeroport da Kurşuval. Bu sərhəddə yerləşir. İsveçrənin, Fransanın sərhəddə yerləşən havalimanıdır. Və gördünüz ki, bura vertolyotlar da enir. İndi biz Azərlə bu havalimanındayıq. Mən qayıdım Explainer. Deməli Azər burada soldadır. Mən Azəri görürəm. Azər salam. Salam. Deməli üzü yuxarı düz qalxırıq belənin içinə. Dağ tərəfə qalxırıq. Havalimanının zolağı çox balacadır. Təqribən 300 metrdir. Yox, 200 mi? 200-300 metr olmalı təfələmirəm. Sənəsə çox yuxarı qalxdım mən. Az qabağa dağı görsün, yuxarıda bir dağ var. Lap qabağda uzun belə. Gələn səfər isə biz sənlə Himalay dağlarına gidəcəyik vertolyotla. Bəli, bəli. Oyda, Himalay dağlarında yox, Everestdə düz. Fransa bələdçisi Orxan. Əli fransız bələdçi. Oyda dağa bax, Azər, görəcək super dağdır. Asta ol, Azər, asta ol. Ay can, ay can. Bak burada dağ var, oraya enməliyik. Bak Azər gəl, sənə göstərəcəm. Onun ətəyini enməliyik. Bak deyirəm, buradan sağa dönürük. Bak Azər, sən elə düz geçsən eləsində. Bak burada dağ görürsən, bak oraya enməliyik. Burada şey var, qar var ha dağda. Görürsən qar var. Qarlı dağ var, aşaraqdan. Bak görürsən mən hara gedirəm indi, bak görürsən mən hara gedirəm. Vurdum haradır gör. Yo yo, sağa, sağa, sağa dön, sağa dön, sağa, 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 sağa. Şöyle gəl Azər gəl, şəssini çıxar da. Mən çalmış şəssini, gəl dağı en. Sən mən sən görmürəm axı. Zirviyə, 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 zirviyə. Bax zirviyə düz gəl. Aha, gəl zirviyə enək. Görə enə biləcəyimi heç? Deyirəm mən də. Birinci lamışa xar görək, hara enə bilərik. Burada görmürsən, o klon var burada. Gəl bura, mən yanıma gəl. Bax düz mən yanıma gəl. Burada idin axı, ara teleportasi oldun axı sən. Azər gəl. Gəlirəm Orxan, düz yanındayım. Oy oy oy. Dağın kəlləsinə endik. Super, super, super. Qarlı dağa alpinistləri xilas etməyə gəlmişik. Düz gəldim sənin yanına. Gəldin sən mə. Ödəyəndə vertolyot. Alleluya. Baxı sən səni görürəm. Hə görürəm. Gəl, gəlin. Gəl yuxarıdan bizləyək. Bizim görmüşük dronla. Bəli. Biz dağın düz üstünə endik. Yəni burada alpinistlər bizə ilişiblər. Və biz gəldik Azərin alpinistləri xilas eləməyə. İndi Azər də enir. Gəlin baxaq. Sö super Azər, qəşəng endik. Xilas elədik bizim alpinistləri. İndi nə edək? Qalxaq mı? Sən qalx qardaş. Pilot qalxır yavaş. Oy, qəşəng. Pilot. Dünya şöhrətli pilot. Şöyə qayıtdıq bizim aeroportumuza, havalimanımıza. Demək olar ki, buradayım artıq. Mən burada əsas havalimanını görüm. Ondan sonra mənə rahat olacaq eniş. Okey, çatdım. Görürəm. Aha, qəşəng, gözəl. Görə eniş elə biləcəyim. Sən haradasın Azər? Hə, sən görürəm. Hə, sən mənə şeylə çəksən, kameradan çəksən məni. Mən nə şeyliyim onda. Onu baxsın. Səni, haradasın? Çatdım, zolun kəlləsindəyim düz indi. Bura təyyarə gəldi, Orxan. Məzələnmə. Böyle bir təyyarə görsənir xəritədə məndə. Yox, görsənir, amma... Demək ki, bura gəlməz. Bura gəlmir. Orxan, indi... Super, o, qəşən görünüş, ha, deyim sən, Azər. Bəlkə də elə bilə bu görüşlə də bugünkü rolikimizi bitirək, nə fikirəşsən? Ay, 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 vartalyotumuz qalxsın. Azər yanına gedək. Nərdən? Qəşən. Burada da biz vertolyotumuza sürət verdik. Hə, gəl bura. Bəli, bugünkü videomuza görə hər kəsə minnətdaram və çox sağ olun.